Gəncədə qadın bıçaqlanaraq qətlə yetirilib, daha 2 nəfər isə xəsarət alıb. Hadisə şəhərin Cəlil Məmmədquluzadə küçəsində qeydə alınıb. Gəncə şəhər Baş Polis İdarəsinə şəhər sakinləri 45 yaşlı İlhamə Hüseynovanın kəsici, deşici alətlə çoxsaylı bədən xəsarətləri alaraq qətlə yetirilməsi, 25 yaşlı Akif Ağalarovun isə eyni yolla xəsarət alması barədə məlumat daxil olub. Hadisəni qısqanclıq zəminində törətməkdə şübhəli bilinən 65 yaşlı Mahir Quliyev daha sonra özünə həmin alətlə xəsarət yetirib. Yaralılar xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırmalar başlanılıb.